Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Məşhur Britaniyalı, Avstraliyalı müğənni, aktrisa Olivia Newton-John vəfat edib. Axşam az xəbər verir ki, sənətçi 73 yaşında süd vəzi xərçəngindən Kaliforniyadakı evində dünyasını dəyişib. Bu barədə onun həyat yoldaşı John Sterling məlumat yayıb. Qeyd edək ki, aktrisa 30 ildən çoxdur süd vəzi xərçəngi ilə mübarizə aparıb. Bir neçə dəfə bu xəstəliyə qalib gələn Olivia 2017-ci ildə xərçəngin təkrar aşkarlanmasının ardından sümüklərinə qədər yayılıb və 4 mərhələyə keçib. Qeyd edək ki, Olivia aktyor John Travolta ilə birgə baş rol oynadığı Brilliant 1978-in film ilə daha da məşhurlaşıb. 1981-ci ildə Hollywood şöhrət xiyabanına öz adını yazdıra bilib. O, 4 dəfə Grammy mükafatının laureatı olub.